Salam səhifəmin dəyərli izləyiciləri. Biz bugün deməli qəbul sınaqlarının ikincisini, yəni 2009-cu ilin ikinci sınağına baxırıq. Burada 51-ci sualdan başlayırıq. Deməli 51-ci sualda bizə deyir ki, bir cism maqnit qüvvə xətlərinə perpendikulyar yerləşdirilmiş cəryanlı düz naqilə təsir edən amper qüvvəsinin maqnit induksiyasından asılılıq qrafiki verilmişdir. Naqilin aktiv uzunluğunun 2 metr olarsa, naqildə cəryan şiddətini hesablayın. Gəlin verilənləri yazaq. Bizə nə verilib? Bizə amperin, deməli, qrafikdən amper qüvvəsinin 80 Newton olduğunu görürük. 80 Newtona uyğun B induksiya, deməli, 10 Tesladır. Əgər 160 götürürsünüzsə, 20 Tesla götürəcəksiniz. Aktiv hissəsinin uzunluğu L bərabərdir 2 metrdir. Bizdən soruşur cəryan şiddətini. Uşaqlar, amper qüvvəsinin düsturu F amper bərabərdir I, B, L sinus alfadır. Sadəcə burada perpendikulyar deyir, yəni alfa 90 dərəcədə biz bilirik ki, amper qüvvəsi özünün maksimum qiymətini alır. Yəni I, B, L olur. Sinus 90-da 1 verdiyinə görə. Deməli, cəryan şiddəti I bərabərdir. F amper bölünsün BL. Buradan F amperimiz 80 bölünsün. B'miz 10. Vurulsun L 2 metr. Bu da olacaq 4 amper. Yəni, cavab olacaq Y variantı. Baxırıq 52-ci suala. 52-ci sualda bizə deyir ki, maddi nöqtənin hərəkət tənliyi verilib və bu tənliyə uyğun olaraq hesablama başlayandan sonra keçən birinci 20 saniyə müddətində bu cisim necə hərəkət edər? Gəlin əvvəlcə cisim görək neçə saniyə sonra dayanıb. Çünki burada tənlikdən görsənir ki, cisim bərabər yavaşlayan hərəkət icra edib. Bərabər yavaşlayan hərəkətdə də cisim gedib dayanmalıdır, yəni sürətini azaldır. V bərabərdir, biz bilirik ki, x-in zamana görə törəməsi bizə verir sürəti. X-dən, yəni t kvadratı çıxılsın 40t-dən biz törəmə alırıq. Törəmə alanda 2t çıxılsın 40. Yəni, aldıq 2t çıxılsın 40 və burada 2t çıxılsın 40-ı sıfıra bərabərləşdirir. Çünki sürət azalıb sıfır olacaq. Buradan alıram ki, t bərabərdir 20 saniyə. Deməli, başlayandan ilk 20 saniyə müddətində cisim son sürəti sıfır olub. Bunu niyə tapırıq? Çünki burada ola bilər ki, 25 saniyə versin. Və biz artıq bilməliyik ki, 20 saniyə cisim dayanıb, sonradan 5 saniyə müddətində təzədən hərəkət edib. Yenidən yəni hərəkətə başlayıb. Deyimdə buna aid sual var. Amma burada elə 20 saniyə verib və biz tapdıq ki, t bərabərdir 20 saniyədə cisim dayanıb. Yəni, x oxunun əksi istiqamətdə yavaşlayan hərəkət icra edib. X oxunun əksi istiqamətdə olduğunu necə təyin edib? Başlanğıc sürətin x proyeksiyası gördük ki, sıfırdan kiçikdir. Yəni, mənfi 40. Və buradan deməli cavabımız olur x oxunun əksi istiqamətdə bərabər yavaşlayan. Törəməni bilməyənlər üçün deyim ki, v bərabərdir v0 üstəgəl at düsturuna əsasən 0 bərabərdir. V0-ımız buradan mənfi 40-da qoyuruq yerinə. Təcilimiz t kvadratının yanındakı ədədi 2-yə vururuq. Çünki düsturumuzda at kvadratı bölünsün 2-dir. Yəni olacaq 2t. Buradan t-ni tapıram 20 saniyə. İkinci həll yolu kimi bu cürdə yaza bilərsiniz. Deməli, 52-ci sualda cavabımız oldu A variantı. Baxırıq 53-cü suala. 53-cü sualda bizə deyir ki, şəkildə elektromaqnit dalğasında maqnit sahəsinin induksiyasının rəqslərin məsafəsindən asılılıq qrafiki verilmişdir və burada qrafikə əsasən elektrik sahəsinin intensivliyi sıfıra bərabərdir deyir. Hansı nöqtələrdə? B ilə, yəni maqnit sahəsinin induksiyası və Y elektrik sahəsinin intensivliyi eyni fazada rəqs edir. Elektromaqnit dalğasına eyni fazada rəqs edirsə, deməli, maqnit induksiyası harada sıfırdırsa, deməli, Y də orada sıfırdır. Yəni, cavabımız olur 1, 3, 5. 54-cü suala baxırıq. Riyazi rəqqasın rəqs tezlikləri arasında hansı münasibət doğrudur? Deməli, riyazi rəqqasdan söhbət gedir. Burada kütlələr sizi çaşdırmasın. Onu çaşdırmaq üçün verib. Çünki bizim riyazi rəqqasımızın düsturunda, yəni riyazi rəqqasın tezlik düsturunda, düsturumuzda nədir? J bölünsün L-dir. Yəni, L ilə tərs mütənasib asılıdır və kütlədən asılılıq yoxdur. Yəni, siz baxırsınız elə uzunluğa. Onda baxıram ki, 1 ilə 2-nin uzunluqları bərabərdir. Yazıram, L1 bərabərdir 3-ün daha doğrusu 3 və hansının uzunluğu böyükdür? Təbii ki, bunların uzunluqları böyükdür. Yəni, L1 ilə L3-ün uzunluğu 2-nin uzunluğundan böyükdür və amma nü ilə tərs asılı olduğuna görə biz yazacağıq. Nü 1 bərabərdir nü 3 kiçikdir nü 2-dən.
Yəni nü2 böyük olacaq. Burada deməli cavabımız olacaq nü2 kiçikdir A variantı. 54-də cavabımız olacaq A variantı. Gəlin baxaq, deməli 55-ci suala, yəni davam edək. 55-ci sualda bizə deyir ki, induktivliyi L bərabərdir 0,1 Henry. Cəryan şiddəti deyir nə qədər olmalıdır ki, maqnit sahəsinin enerjisi 0,8 joule və bizdə i-ni istəyir. Biz bilirik ki, maqnit sahəsinin enerji düsturu L i-nin kvadratı bölünsün 2-dir. Buradan i-ni tapsaq 2W bölünsün L-dir, kökün altında. Buradan alıram ki, 2W, yəni 2 vurulsun 0,8 bölünsün 0,1. Oradan da cavabımız edir 16, kökdən də çıxır 4. Baxaq 56-cı suala. Üfüqə nəzərən bucaq altında deyir. Biz üfüqə nəzərən bucaq altında ümumiyyətcə şagirdlərə düşmür. Amma bunu izah eləyəcəm. T uçuş bərabərdir. 2V0Y bölünsün J'dir düsturumuz. Yəni V0-ın Y proyeksiyası. Burada da bizə deyir ki, T1 bölünsün T2-ni soruşur bizdən. Və buradan görünür ki, T uçuş V0-ın Y proyeksiyası ilə düz asılıdır. Onda biz yazırıq V0 Y1 bölünsün V0 Y2. Və V1-in Y proyeksiyası görürük ki, 20-dir. 20. V2-nin Y proyeksiyası 5-dir. Deməli, cavabımız olacaq 4C variantı. Aha. Sonra keçək növbəti suala. Növbəti sualımızda görək bizə nə deyir? 57-ci sualı. Kütlə spektroqrafı nə üçün işlədilir? Kütlə spektroqrafı yüklü zərrəcin kütləsini dəqiq təyin etmək üçün istifadə olunan cihazdır. 58-ci sualda doymuş buxarın bir halından iki halına keçməsi zamanı onun kütləsi necə dəyişir? Bax, burada deyir bizə doymuş buxar və temperatur sabitdir. Qrafik əsasən görürük ki, T konstantdır. Deməli, T konstantdır və V neynir? Artır. Və biz də bilirik ki, doymuş buxarda P, rho, N sabit qalır. Yəni, həcmdən asılı deyil. N bərabərdir rho V-yə əsasən. Rho sabitdir. V 2 dəfə görürük artır. V0-dan 2V0-a. Onda kütlə də 2 dəfə artar. Cavab olacaq Y variantı. 59-cu sualda deyir ki, bizə düzxətli hərəkətdə cismin yer dəyişməsinin modulunun zamandan asılılıq qrafiki verilmişdir. Hansı ifadələr doğrudur? Deməli, ifadə burada biz görürük ki, ST-dən kvadratik asılıdır. Kvadratik asılılığın nədir? V0T çıx, AT kvadratı bölünsün 2. Qrafikə əsasən çıx yazırıq. Çünki bərabər yavaşlayan hərəkətdir. Parabolanın qolları aşağı yönəlir və qrafiki tamamlasaq T oxuna yaxınlaşır. Deməli, hərəkət təcilli hərəkətdir. Sürət sabitdir, olmaz. Təcil sabitdir, 0-dan fərqlidir. Qüvvələrin əvəzləyicisi də 0-dan fərqlidir və sabitdir. Cavab olacaq 2, 3. Hansı adsız fiziki cəmiyyətdir? Təbii ki, mütləq sındırma əmsalı adsız fiziki cəmiyyətdir. Çünki biz bilirik ki, V bərabərdir, S bölünsün N. N-i buradan tapanda S bölünsün V olur. Yəni, işığın vakuumda yayılma sürətinin mühitdə yayılma sürətinə nisbəti. Hər ikisi metr bölü saniyədir, ixtisar gedir, heç nə qalmır. Deməli, adsız fiziki cəmiyyət vahidi yoxdur. 61-ci sualda bizə deyir ki, dövr etmə tezliyi N bərabərdir 50 saniyə üstü -1-dir. Dövr etmə periodunu istəyir bizdən. Biz bilirik ki, period tezliklə tərs mütənasib asılıdır. O zaman biz yazırıq ki, deməli, T bərabərdir 1 bölünsün N. Yəni 1 bölünsün 50, bu da eləyəcək 0,2 Y variantı. 61-də cavabımız olur Y variantı. Gəlin baxaq 62-ci suala. Verilmiş sarğaçda cəryan şiddətini 2 dəfə artırdıqda induktivlik necə dəyişir? İnduktivlik cəryan şiddətindən asılı deyil. İnduktivlik asılıdır, induktivlik. Mü 0. N kvadratı. S bölünsün L-də. Yəni, sarğaca xas olan fiziki cəmiyyət və cəryan şiddəti bəzən götürür uşaqlar yazır. Fi bərabərdir. L-i, aha. L ilə tərs asılıdır və cavabı götürür 2 dəfə azalır. Xeyr, buradakı cəmiyyətlərdən L asılı deyil. 63-cü sualda bizə deyir ki, izoxor qızma. İzoxor prosesdə, baxın, belə yadda saxlayın. V konstantdır. V bərabərdir konstant. Qızma deyir uşaqlar, temperaturu artır. Biz bilirik ki, izoxor prosesdə
Rho bərabərdir M bölünsün V-yə əsasən verilmiş kütlə deyil, kütlə sabitdir, V də sabitdir. Deməli, rho da sabitdir. Deməli, konsentrasiyanı da deyirəm bu arada. N bölünsün V-dir, konsentrasiya da sabit olacaq. Yəni, izoxor prosesdə həm rho, həm N, həm də V sabit olur. Deməli, biz baxırıq 1, 2 və 3, 4 keçidinə. Bizə deyir ki, qızma. Qızmada temperatur artır. Temperatur artırsa, deməli, daxili enerji də artır. Çünki daxili enerji temperaturdan asılı kəmiyyətdir. Deməli, 1-dən 2-yə cavab olacaq D variantı. Baxaq 64-cü suala. Elektron şua borusu deyir, U bərabərdir 20 kilovolt, yəni 20 vur 10 üstü 3 gərginliklə işləyir. Ekrana çatan elektronun kinetik enerjisini hesablayın. Biz bilirik ki, W kinetik enerji bərabərdir Y U-ya. Və digər tərəfdən bilirik ki, MB kvadratı bölünsün ki, çıxılsın MB0-ın kvadratı bölünsün ki, bərabərdir Y-U-ya. Buradan V0 sıfırdır. Ona görə biz yaza bilərik ki, Y kinetik bərabərdir Y-U-ya. Və buradan alıram ki, W kinetik bərabərdir. Y-miz 1,6 vur 10 üzəri mənfi 19. U-muz da 20 vur 10 üzəri 3-dür. Bunlar 3,2 vur 10 üzəri. Deməli, əslində 32 vur 10 üzəri mənfi 16 eləyir. Amma 3,2 vur 10 üzəri mənfi 15 yaza bilərik C variantı. Cismin kinetik və potensial enerjilərinin zamandan asılılıq qrafiki verilmişdir. Bu cisim deməli necə hərəkət edir? Baxıram potensial enerjinin qrafikinə, görürəm ki, potensial enerji artıb, sonra azalıb. Kinetik enerjinin qrafikinə baxanda görürəm ki, kinetik enerji azalıb, sıfıra düşüb, sonra artıb. Deməli, nəyə oxşuyur bu? Şaquli yuxarı atılmış hərəkətə. Baxın, başlanğıc sürətlə şaquli yuxarı atılan cisim əvvəlcə necə hərəkət edir? Yavaşlayan, sonra təkrar yeyinləşən. Gedir, bir anlıq dayanır, təkrar başlayır yeyinləşən hərəkətə. Deməli, bu şaquli yuxarı atılmış cismin qrafikləridir. 66-cı sualda bizə deyir ki, yüklənmiş vakuum kondensatorunun daxilində protonun hərəkət trayektoriyasını göstərin. Proton müsbət yüklü zərrəcikdir və mənfiyə doğru gedəcək. Yəni, A variantı olacaq cavabımız. Deməli, burada 66-nı dedik, baxaq 67-yə. Vakuumda və dielektrik nüfuzluğu epsilon 9 olan mühit daxilində 2 nöqtə və yük arasında təsir qüvvələri eynidir. F1 bərabərdir F2-yə. Biz bilirik ki, vakuumda epsilonumuz 1-dir. Deməli, indi yazırıq K, Q1, Q2 bölünsün R1-in kvadratı. K, Q1, Q2 bölünsün epsilon R2-nin kvadratı. Buradan ixtisar gedir bunlar və alıram ki, R1 kvadrat bərabərdir epsilon R2-nin kvadratı. Deməli, R1 kvadratım, daha doğrusu R2 kvadratım bölünsün R1 kvadratı bərabərdir. Deməli, burada nə olacaq? 1 bölünsün epsilon. Hər tərəfdən kök alsam, R2 böl R1 bərabərdir 1 bölünsün 3-ə. Yəni, cavabım olacaq B variantı. Kondensatorun dəyişən elektrik cəryanına göstərdiyi müqavimət adlanır tutum müqaviməti. XC bərabərdir 1 bölünsün omega C. Yəni 68-də cavabım olur C variantı. 69-a baxırıq. Bizə deyir ki, hansı proses izobar soyuma? Baxın, izobar prosesdə T sabitdir. Soyuma deyirsə, temperatur neyiniyir? Azalır. İzobar prosesdə temperatur həcmlə düz asılıdır. O zaman həcm azalmalıdır. Digər tərəfdən bizə konsentrasiya verdiyinə görə həcm azalırsa, deməli konsentrasiya artmalıdır. Baxın, temperaturun azalan, konsentrasiyanın artan qrafiki 1-dən 6-ya olan qrafikdir. Davam edirik 70-ci sualla. Bizə deyir ki, 3 eyni müqavimətli naqil dövrəyə paralel qoşulub. Deməli, R paralel bərabərdir, R bölünsün 3. Və bu zaman müddət T1 bərabərdir, T-dir. Deyir, müəyyən qədər silik miqdarı ayrılır. Həmin naqilləri dövrəyə ardıcıl birləşdirsək, olacaq 3R. Deyir, nə qədər zamandan sonra T2 bərabərdir sualla.
əvvəlki qədər, yəni Q1 bərabərdir Q2-yə, əvvəlki qədər istilik miqdarı ayrılır. Və burada gərginlik sabitdir. Baxın, mötərizədə verilib. Deməli, Q-nün biz U kvadratı bölünsün R vurulsun T düsturu ilə gedəcəyik. Və burada yazırıq. Q1 Q2-yə bərabərdir. O zaman U kvadratı bölünsün R birinci paralel idi. Vur T1 bərabərdir U kvadratı R ardıcıl vurulsun T2. U kvadratlar getdi çünki sabitdir. Və biz buradan T2 bərabərdir. Nə alır? R ardıcıl vurulsun T bölünsün R paralel alırıq. R ardıcılımız 3R'dir. T1'imiz T'dir. R paralelimiz isə R bölünsün 3'dür. Buradan R'lər gedir. 3 qalxır yuxarı edir 9T. Cavabımız olur 70'də Y variantı. Gəlin baxaq 71-ci sualımıza. 71-ci sualda bizə deyir ki, M bərabərdir 20 kiloqram olan cismin kütləsi hərəkət tənliyi verilib bizə. Bizə deyir ki, sürtünmə qüvvəmiz Fs bərabərdir 10 Newton. Bizdən soruşur dartı qüvvəsini. Uşaqlar, tənliyə baxanda görürük ki, başlanğıc sürətin x proyeksiyası və təcilin x proyeksiyası hər ikisi müsbətdir. Bunu da 2-yə vurduq ona görə ki, AT kvadratı bölünsün 2 olur. Yəni, həmişə T kvadratının yanındakı ifadəni 2-yə vururuq, düsturun ikisinə görə. Burada onda bərabər yeyinləşən hərəkətdə biz bilirik ki, emal əvəzləyici qüvvə nəyə bərabərdir? Dartıcıq sürtünmə. Çünki bərabər yeyinləşən hərəkətdə dartı qüvvəsi sürtünmə qüvvəsindən böyükdür. M-imiz 20, təcilimiz 0,4. Dartı qüvvəmiz bilmirik, elə bizdən 10 istəyir. Sürtünmə qüvvəmiz 10-dur. Deməli, dartı qüvvəmiz bərabər olacaq 18 Newtona, yəni D variantı. 72-ci sualda bizə deyir ki, rho cisim VJ ifadəsi ilə hansı fiziki kəmiyyət təyin olunur? Rho cisim J budur ki, M cisim V deməkdir. Yox, üzr istəyirəm, MJ deməkdir. Çünki M bərabərdir rho V-yə əsasən, MJ çıxılsın P bərabərdir. Digər tərəfdən biz bilirik ki, cismin vakuumdakı çəkisi MJ-dir. Havadakı üzr istəyirəm. Sudakı çəkisi vakuumdakı çəkisindən Arximet qüvvəsi qədər azdır. Gətirib burada yerinə qoyuram. MJ çıxılsın. P0-ımız da MJ-dir. Qoyduq yerinə MJ. Üstə gəl, mənfi mənfiyə dəyər olur F Arximet. MJ-lər getdi. Aldıq ki, cavab cismə təsir edən Arximet qüvvəsi B variantı. Deməli, 73-cü sualda bizə deyir ki, müstəvi hava kondensatorunun elektrik tutumu onun lövhələrinin sahəsindən asılılıq qrafiki C bərabərdir. Epsilon, epsilon 0 S bölünsün D. D-nin sabit qiymətində CS ilə düz asılıdır. Baxaq 74-cü suala və 75-ci sonuncu suallarımızdır. Deməli, qrafikdə radioaktiv parçalanan nüvələrin nisbi sayının zamandan asılılıq qrafiki verilmişdir. Hansı halda yarım parçalanma periyodu ən kiçikdir? Deməli, burada biz delta N-in düsturunu yazsaq, delta N bərabərdir. N0 1 çıxılsın, 2 üzəri mənfi T bölünsün T'dir. Delta N bölünsün N0 bərabərdir. 1 çıxılsın, 2 üzəri mənfi T bölünsün T. Yadda saxlayın ki, yarım parçalanma periyodunun ən kiçiyi, yəni burada yarım parçalanma periyodumuz T'dir də, böyük T. Ən kiçiyini istəyirsə və biz burada balaca T'nin kiçiyini götürməliyik. Onsuz da delta N bölünsün N0 eynidir. Yadda saxlayın ki, kiçiyi hansıdır? 1-dir. Böyüyün istəsəydi 5-i götürərdik. Yəni balaca T'nin ən böyük qiyməti böyük T'nin ən böyük qiyməti deməkdir. Ən kiçik qiymət də ən kiçik qiymət. Cavab olur A variantı. 75-də deyir ki, verilmiş metalı hansı rəngli şüalarla işıqlandırdıqda çıxan fotoelektronların sürəti ən kiçik olar. Gəlin Einstein tənliyini yazaq. H-nü bərabərdir. A çıxış işi plus mv kvadratı bölünsün 2. Buradan biz mv kvadratı bölünsün 2-ni tapanda H-nü çıxılsın A çıxış işidir. Və bizə deyir ki, sürət ən kiçik olsun. Sürətin kiçik olması üçün tezlik kiçik olmalıdır. Biz də bilirik ki, qırmızı, narıncı, sarı, yaşıl, mavi, göy, bənövşəyi.
Yadda saxlamamız necə idi? Qarın nənə 80 yaşında Madmazel gəlinə bənzəyir. Belə yadda saxlayır da şagirdlər. Və yuxarıdan aşağıya doğru getdikcə biz bilirik ki, nü və y artır, lambda dalğa uzunluğu isə azalır. Deməli bizə deyir ki, ən kiçik. Ən böyük desəydi cavab olardı bənövşəyi. Ən kiçik dediyinə görə qırmızı. Görürsüz qırmızı yoxdur. Sonra gəlir narıncı. Narıncı da yoxdur. Deməli sarı var burada. Deməli cavabımız olacaq D variantı. Əgər yararlı oldusa bəyənməyi və şərh yazmağı unutmayın. İnşallah növbəti dəfələrdə növbəti qəbulların izahını verəcəm. Hər kəsə uğurlar.